Bugün dünyada artıq çəki və piylənmədən əziyyət çəkən insanların sayı 1 milyarddan çoxdur və hər il təxminən 3 milyon insan piylənmənin yaratdığı fəsadlar səbəbindən həyatını itirir. Təəssüf ki, həm dünyada, həm də ölkəmizdə uşaq və yeniyetmələr arasında piylənmə daha sürətlə yayılmaqdadır. Belə ki, statistikaya əsasən dünyada son 30 ildə yetkinlik yaşına çatmış insanlar arasında piylənmə qadınlarda 2 dəfədən çox, kişilərdə təxminən 3 dəfə, uşaq və yeniyetmələrdə isə 4 dəfə artıb. Ölkəmizdə də piylənmədən əziyyət çəkən uşaqların sayı son 10 ildə kəskin artıb. Piylənmə özü bir xəstəlikdir, çünki 1991-ci ildən Ümumdünya Səhiyyə Təşkilatının xəstəliklərin beynəlxalq təsnifatında verdiyi qlobal təsnifatda qlobal xəstəliklər siyahısında artıq yer almaqdadır və piylənmə təkcə xarici görünüşün dəyişilməsindən deyil, eyni zamanda ikinci tip şəkərli diabet, yağlı qaraciyər sindromu, ürək-damar sistemi xəstəlikləri, hormonal problemlər, metabolik sindrom və bu kimi bir çox ağır xəstəlikləri, orqanizmdə geriyə dönməz dəyişikliklər yaradan bir çox ağır xəstəlikləri özü ilə gətirməkdədir. Həkimin sözlərinə görə, piylənmə və ani ölümlərin artmasına səbəb olan proseslərdən biri də gənclərin tütün məmulatlarından, alkoqollu içkilərdən istifadəsidir. Ağır kimyəvi maddələri özündə əks etdirən tütün məhsullarının istifadəsi çox ciddi şəkildə orqanizmdə geriyə dönməz dəyişikliklər yarada bilər ki, çox təəssüflə qeyd etmək istəyirəm ki, gənclərimizin arasında da bu ölkəmizdə də çox geniş yayılmaqdadır. Eyni zamanda alkoqollu içkilər bu gün ani ölümlərin, qəfləti kardial ölümlərin ən böyük səbəbkarlarından biridir. Və biz bu gün hər üç proseslə mübarizə aparmaqdan ötürü mütləq şəkildə beynəlxalq tövsiyələrə uyğunlaşmalı, sağlam qidalanmalı, sağlam həyat tərzi keçməli və mütləq şəkildə düzgün yürüyüş etməli və yuxumuza diqqətli davranmalıyıq. Mütəxəssislər bu məsələdə yaş və sağlamlıq vəziyyətindən asılı olaraq fiziki aktivliyə nəzarət etməyin vacib olduğunu bildirir. Həmçinin uşaqlara sağlam həyat tərzini erkən yaşlarından aşılamağı valideynlərə tövsiyə edir. Şəbnəm Qurbansoy, Xəzər Xəbər.